Dəyərli izləyicilərimiz, Masazır qəsəbəsində tam modern üslubda çox möhtəşəm bir mərtəbə 4 otaqlı 3 sotda inşa edilmiş həyət evi təqdim edirəm. Evimizin xarici görünüşü çox qeyri-adidir dəyərli izləyicilərimiz. Baxın belə bir ürək açan qeyri-adi bir xarici görünüşü var. Yerdən kürsülüdür. 3 sotda inşa edilibdir. Paket sənədlidir. Kupçada tək kvadrat metri 92 kvadrat metrdir. 3 sotdadır dəyərli izləyicilərimiz. Belə geniş bir həyəti var. Həyətin sağ və sol hissəsində yaşıllıq üçün yerlər də ayrılıb. Ətraf tam yaşayış massividir. Evin xarici görünüşü çox xoşuma gəldi dəyərli izləyicilərimiz. İçərini təqdim etməmişdən öncə evin zirzəmisini təqdim edim dəyərli izləyicilərimiz. Belə tam sərbəst şəkildə ayaq üstə gəziləcək zirzəmisi var. Buradan da digər otaqlara keçmək mümkündür. Keçək evin içərisini təqdim edim. Evin içərisi çox əla, super təmir olunub. Dəyərli izləyicilərimiz, belə qeyri-adi bir təmiri olan bir mərtəbə 4 otaqlı həyət evi təqdim edirəm. Dəhliz istipol qranit mərmərdir. Gördüyünüz kimi təmiri zamanı zövqlü detallardan istifadə olunub. Öncə evin qonaq otağı təqdim edəcəm. Burada yerləşir bu gözəl evimizin gözəl qonaq otağı. Baxın dəyərli izləyicilərimiz, təmirdə çox incə detallara toxunulubdur. Keçək evin yataq otaqlarını təqdim edim. Burada yerləşir yataq otaqlarından biri. Digər yataq otağını təqdim edirəm. Və sonuncu, üçüncü yataq otağını təqdim edirəm. Və dəhlizin sonunda evin sanuzel yerləşir. Evimiz dəyərli izləyicilərimiz bu qiymətə ilk olaraq bu kanalda satışa çıxarılır. 139 min manata deyilir dəyərli izləyicilərimiz. Digər kanallarda bu evi 145 min manata görə bilərsiniz. İndirim olaraq ilk mənim kanalımda bu evi görə bilərsiniz. 139 min manata deyilir. Real müştərilərə qiymətdə endirim olunacaq. Bu evlə əlaqə saxlamaq üçün videonun başlıq bölümündəki nömrə ilə əlaqə saxlaya bilərsiniz.